Metro şənbə və bazar günləri işləyəcək. Bugün ayın sonuna qədər şənbə bazar günləri ictimai nəqliyyat fəaliyyət göstərmədiyinə görə sentyabrın 19-u saat 00-dan sentyabrın 21-i saat 6-ya qədər, sentyabrın 26-sı saat 00-dan sentyabrın 28-i saat 6-ya qədər Bakı metropoliteni GSC-nin sərnişin daşıma fəaliyyəti də dayandırılacaq. Arxa saytı xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Hatırladık ki, qurumun qərarına əsasən sentyabrın 14-ü saat 6-dan metroda sərnişin daşıma fəaliyyəti bərpa edilir.